Bir gün qabaq öncə bir yerdə olmuşuq. Saat gecə 3-ə kimi avtomobilimdə gəzib ora bura belə. Ancaq elə gecə gəzəyik başqa. Gedək bir tərəfdə oturaq bir kere. Yox, gəzək. Gəldi, dedim gedək bizə. Bizdə gecədə qal bizdə. Yox, bacım yatıb xəstədir, narahat eləmir. Mən at qardaşım gələ. Gedək 5 dəqiqə oturaq. Gəldim biraz da orada oturduq, çayza düşdük. Bir söz işlətdi mənə yolda ki, gəzəndə. Dedi, heç kimə demə ha, ancaq ora bura. Həkim mənə 6 gün vaxt qoyub. Mən də başladım bununla pis danışmağa, zarafata saldım, neysə də, danladım biraz. Məndən böyükdür, söz yoxdur. Aramız yaxşıdır. Mən geldim qardaşı qıra düşəndə, dedim ki, bəs qardaşı Əlsəmid. Əlsəmid, görmürsən nə deyir bu mənə, yenə belə bir şey. Ki, həkim mənə 6 gün. Bu da hissəndi mənim kimi, çıxdı özündən. O nə sözdür, sən çıxardmışsan özündən. O vaxtda da dedin, rakam yalandan, getdin hesarda, heç nə çıxmadı səndən. Nəysə belə bir şey. Ta bundan soruşmadıq ki, həkim sənə 6 günü nə vaxt deyib, neçə günün gedib, neçə günün qalıb. Elə belə də qaldı nəysə, heç kim heç nə reaksiya vermədi. Zahiddir də həmişə kimi, biz nə zarafatlaşır ya. Ölümündən bir saat qabaqda bir danışdıq, bir saatdan sonra xəbər çıxdı. Yəni ölüm səbəbi də ki, ekspert həkim gəldi, polis gəldi, ürək partlamış ölmüşdü başqa heç nə. Təzi qalxıb, ürək partlamışdı. Həkim baxan kimi dedi, kürək nahiyəsində ürəyin üstündə bu void deyir, qapqara idi. Onu görən kimi həkim dedi, üzünü örtüm da, üstü. Məsciddə yoldu, kəfənləndi, saxladım evimdə. Yəni, show biznes icazə vermədi həmən günü, dəfin olunsun. Gələn gəldi gecə ilə, yəni musiqiçilərdən. Sayara kimi gözlədi, oturdular yanlarında. Həqiqətən də hörmət qazandı. Bu dəqiqədə o hörmət var. Sosial şəbəkələrdə hər gün baxıram. Paylaşırlar hamısında. Bir dənə başqa sosial, yəni söz yazılmayıb. Xoşa gəlməz. Hamısı Allah rəhmət eləsin. Zahid, can zahid. Hələ bir cürə də yəni bölüşür, özünə təsəllə tapır.